Vətən müharibəsi şəhidlərinin kredit borclarının, eyni zamanda yaralanan hərbiçilərin sentyabrın 27-sindən etibarən kredit faizlərinin silinməsi ilə bağlı qərarın reallaşması üçün artıq sənədləşmə prosesi başa çatır. Banklar Assosiasiyasının prezidenti Zakir Nuriyevin sözlərinə görə, yaxın zamanlarda ödənişlərin silinməsi işinə başlanılacaq. Azərbaycan bankları xüsusilə qeyd etmək istəyirəm bir daha, yekdilliklə belə bir qərara gəlmişlər ki, Azərbaycan vətən müharibəsində şəhid olmuş vətəndaşlarımızın banklarda olan istehlak kreditlərinin və onlara hesablanmış faizlər tam şəkildə banklarına hesablarına ödənilmiş olsun. Eyni zamanda vətən müharibəsində yaralanmış əsgərlərimizin 27 sentyabrdan başlayaraq 31 dekabrədək ilkin olaraqdan hesablanmış faizləri tam şəkildə bankların hesabına ödənilsin və eyni zamanda düşmən təxribatının nəticəsində şəhid olmuş mülki vətəndaşlarımızın da banklarda olan istehlak kreditləri və onlara hesablanmış faizlər bankların vəsaiti hesabına tam şəkildə ödənilmiş olsun. Bundan başqa bankların şəhid olmuş əməkdaşlarının ailələrinə bir dəfəlik olaraq da onların 12 aylıq əmək haqqı həcmində yardımın göstərilməsi, yaralı əməkdaşlarımıza onların 3 aylıq əmək haqqı həcmində bir dəfəlik yardımın göstərilməsi və s. kimi yardımların göstərilməsi haqqında qərarlar qəbul edilmişdir. Bu qərarların icrası artıq gedir. Bəzi texniki məsələlər, hüquqi məsələlər mövcuddur ki, bu yaralı əsgərlərin və s. haqqında müvafiq arayışların alınması, həlak olmuş mülki vətəndaşlarımız haqqında arayışların alınması və s. kimi texniki və hüquqi sənədlər məsələləri vardır ki, banklar hazırda bu işləri həyata keçirirlər və ümid edirək ki, yaxın zamanda bu işlər başa çatacaq və bu məbləğlər tam şəkildə silinəcəkdir. Lakin bir daha qeyd etmək istəyirəm ki, bununla əlaqədar banklara məlum olan məlumatlar çərçivəsində bu borcların alınması üzrə hər hansı bir fəaliyyət göstərilmir. Hər hansı bir təqib və ya digər əməliyyatlar, fəaliyyətlər həyata keçirilmir. Bunu xüsusilə qeyd etmək istəyirəm.